Salam millət, necəsiz? Bu mənim ilk tur vloqumdur. Dünən axşam gəldim Minvoda. Bu gün də Minvoddan tol işləməliyəm üz Azərbaycana inşallah. Özüm də indi yuxuluyam, yuxudan təzə durmuşam. Video necə düşürəm, necə kadrlara çıxır bilmirəm. İnşallah ki, bəyənərsiniz. Videoda həm bəyənməyi, həm rəy bildirməyi, takip eləməyi unutmayın. İndi əzmi falan yuyum, çay qoyum, yemək yeyim, davamını çəkəcəm. Zəng gözləyəcəm bunlardan, zəng eləsinlər. Zavodun həyətinə girəcək, oradan mal yükləyib çıxacaq, son sənədləri gözləyəcək. Bunların da hamısını çalışacağım, bir-bir sizə çəkim göstərim. Zəng gəldi, yükləməyə çağırdılar. Gedim içəri, orada çəkəcəm yükləmə prosesini. Yükləsinlər, gözləyək sənədləri. Первую рулевую осью, пойти на пуск. Bir yerdən yükləyəcəklər. Buradan sola dönməliyəm. Qabaqda, sağda 7-ci yerdir. Burada sağda 7-ci yer. Arxasına ona geləcəm, oradan yükləyəcək bunu. İstəkada 7. Хорошо. Ha, diye soykan götür ondan sonra. Böyük palet var idi. Penaplas idi. Onu koymaq üçün dedi soykanı götür. Ha, elə rahat koyum. Ben de götürdüm. Birinci onu koydu. Çünkü o tam kapı koydayız. Düşün bakım. Görün necə bir yerə verdi. Özümə fəxr edirəm də. Bir dəfəyə tüppələndir. Arxaya vermişəm. Oradan maşın işlənmədə olsun. Mən də sizə biraz maşından danışım. Maşında görüləsi işləri var. Onlardan. Hava da çox qəşəngdir. Saçım başım dursun. Yaman günlər Azərbaycana çatan kimi ilk işim Zamal Usta'nın yanına getməkdir. İnşallah maşın yüklənsin, qutarsın. Hər olsun Azərbaycana çatım, malı boşaldım. Maşını yuduzdurum. Yəqin ki bunu kraskalayacağım cızıqlara görə. O birisi tərəfdəki paletdə də cızıqlar var, onu da kraskalayacağım. Qırmızı eləmək istəyirəm. Nə məsləhət görürsünüz? Çünki bax məndə orada da qırmızıdır. Bu kirdən görsəmdir, torpaqda görsəm. Burada qırmızıdır. Palet də qırmızı eləmək istəyirəm. Və bu paslı olan hissələri də heç olmasa ağ kraska vurum ki, daha çox çürüməsin. Qapının həssas nöqtələridir. Bax buradır. Bax qapının bir hissələridir, içəridədir, görsənmir. Burada qara görsənir amma. Bura
da safın həssas nöqtələri göstərdim sizə. Ən tez çürüyən hissələr. Bura artıq bərbad hala düşür. İnşallah hamısını yoluna qoyarıq. Kösəllər ötədə dəyişmişəm, amma bunları bəyənmədim. Banan deyirlər, amma bu qarda, marozda tez donur, yaxşı silmir. Onu da yəqin ki bilirsiniz nədir. Bilməyənlər, bilənlər daha doğrusu rəydə yazar nə olduğunu. Axırıncını yerləşdirir qara. Onu da qoysun. Mən də stoykaları qoyum. Vəssalam. Gedim stoykaları qoyum. Mənə oradan verilən kağızı istəyir. Tərəzidən keçmək lazımdır. Sənədimizi aldıq. Çıxaq qaydaq, istəyən qədər dayanaq. Zəng gözləyəcəyik. Tamoca sənədlərin verilməsi üçün. Buranın yolları pis günündədir. Yavaş-yavaş getmək lazımdır. Amma Rusiyanın yolları deyəndə bunları nəzərdə tuturdum. Yaxşı düzəltmirlər. Diqqətləmirlər. Azərbaycanda belə yol, Bakıda mən belə yol görməmişəm. Azərbaycan rayonlarında mən belə yol görməmişəm. Çox bərbad vəziyyətdədir yollar. Bayaq dayandığımız yerə çatıram. Buradan sola dönməliyəm. Amma yəqin ki mən qabağını ora verib arxa-arxaya verəcəm ki çıxanda rahat çıxa bilim. Çünki mən çıxanda orada dönə bilməyəcəm. Stoyanka buradadır. Parkovka. Buna bax, cücü girdi içəri. Axır ki sənədlər hazırdır. Dünən yüklənmişdik biz. Bugün sənədlər hazırdır. Gedim sənədləri götürüm, çıxaq yola. 750 km qapıya qədər yol var. Hal-hazırda saat 17:09-dur. Yəqin səhərə qədər sürəcəm, çatacam gömrüyə. İnşallah yol boyda çəkilişlər eləyəcəm. Maraqlı söhbətlər də eləyərik. Yaxşı olar.
Sənədləri də götürdüm. Elə Dazvalı da orada verdim, qıza yazdı. Çünki çox böyük adı var malın. Biz tol deyirik, amma orada qəribə adlar var idi. Onlar da xanıma verdim, yazdı. Tərpənik. İndi o birisi yoldaş var, 2 maşın gedəcək. O yazıb qutarsın. Elə cüzükdən bu dəqiqə ona baxdım. O yazıb qutarsın, özü yazacaq. Tərpənik. Saat 17:32-dir. Saat 23:15'dir. Qoçubəyə çatırıq. Qoçubədə saxlayacağam. Evropetrolda yemək falan yeyim. Oradan çıxacağam düzü Gömrüyə tərəfi ilə. Evropetroldan düz Samura 410 kilometr yol qalır. Yəqin ki, səhərə qədər sürüb çataram. Hələ ki yuxum gəlmir, amma yenə də Amerikan olacağım. Keçəcəm ki, daha rahat gedə bilim. Evropetrolda restoran var, kafe var. O ancaq orucluqda iftardan sahura qədər işləyir. Sahurdan sonra bağlanır, bir də iftarda yenidən açılır. İndi ona görə də açıq olmalıdır. Elə orada rahat yemək yeyərəm. Elə çıxaram yola. Evropetrol bütün Azərbaycan şoferlərinin, yəni 80%-nin dayandığı yerdir. İstəyən qazda var, həm arxada, həm qabaqda. Qabaqda səhv eləmirəm, 200 rubuldur, arxada saxlamaq 150 rubuldur. Belə olmalıdır. Qarşıda görsənəm, elə Evropetroldur. Yuxum gəlir, kofe içmişəm özümə gəlmək üçün. Samur gömrüyünə çatım, girim sənədlərimi format eləyim, çıxım neytrala gözləyim. Gözləyim ki, Azərbaycan tərəfi yükün bəyannaməsində alsın kodunu. Lord DLC kodunu alsın, mən Azərbaycana girə bilim. Yoxsa o kod almamış girsəm, səhv eləmirəmsə 1500 manat cərimədir. Dərbəndin girişini, bir də Dərbəndin tunelini göstərəcəm sizə. Sol tərəfdə Xəzər dənizi görsənər, amma kadrda görsənər, yoxsa yox. Dərbəndin tunelini göstərəcəm sizə, oradan keçəcəyik. Mən ilk reisimdə orada gedəndə qorxurdum ki, üzbəüz gələn maşına dəyərəm, yan divara dəyərəm. Çox ensiz yoldur. Tunelin hündürlüyü 4 metr, enliliyi isə 2,6 metr. Təqribən 2 kilometr yarım qalıb Gömrüyə çatmağıma. Saat 7-yə 17 dəqiqə qalıb. Mən artıq Samur gömrüyünə çatıram. Qabaqda saxlayıb növbəmi götürəcəm. Sıra varsa saxlayıb yatacam, yoxsa birbaşa gömrüyün içinə girəcəm. Gedim növbəmi götürüm. ...128 maşın var. Növbəmiz çatdı. Gəlmişik Rusun gömrüyün qapısının ağzında. Oradan girəcəm içəri. Sənədləşmə eləyəcəm. Yoxlanış olacaq. Ondan sonra da keçəcəm metroya. Oradan da Azərbaycan tərəfə inşallah. Saat 14:56-dır. Növbəmiz çatdı. İndi buradan inşallah girəcəyik. Sənədləşmə eləyəcəyik. Ondan sonra metroya keçib oradan Azərbaycan keçəcəyik. Saat 18:08-dir. Sənədləşmə bitdi. İndi yoxlanışdan keçəcəm, maşını yoxlayacaqlar, içinə baxacaqlar, pasportda kontroldan keçəcəm. Ondan sonra neytrala girəcəm. Yəni Azərbaycan tərəfə keçəcəm inşallah. Və neytrala keçəcəm. Oradan da Azərbaycana. Bura neytral adlanan zonadır. Görə indi neytralda o çek var, yoxsa yoxda. Növbələrdə gözləməkdən həyatımız məhv oldu. Var amma azdır, 3-4 maşındır.
bu sağda dayanan maşınlar böyük ehtimal kodları hazır deyil onların. Qısa bəyannamələri hazır deyil, ona görə Azərbaycan girə bilmirlər, burada saxlayıb gözləyirlər. Özbək maşınları da. Yəni dostlarını gözləyirlər. Sənəd işlərimiz də bitdi. Və mən Azərbaycandayam. Sürəcəm düz Dərnəcilə qədər. Boşaltma yerinə qədər sürüm. Orada saxlayım. Oradan da taksi evə. Minvod Bakı reysimiz tamamlanmağa az qalır. İnanıram ki, sıxılmadan axıra qədər izləyəcəksiniz. Xoşunuza gəlsə, kommentlərdə bildirin, follow atın, takip edin, bəyənin ki, bunların davamını da çəkim. Nə sualınız varsa, kommentlərdə yaza bilərsiniz, hamısını cavablandıracağım. Ya istəsəz video şəklində, ya belə yazı şəklində. Zavodun həyətinə çatdıq. Zavod gəndə ki, daha doğrusu ambarda bura. İkinci materiallar ambarı. Çatdıq, indi maşını saxlayayım. Parkovka edeyim. Gedirəm evə. Minvod Bakı reysimiz tamamlandı. Yəqin ki, birinci gündə boşaldarlar yükü. Birinci gün gecə gəlib götürərik. Aparıb qoyaram Stoyankaya. İnşallah. İzlədiyiniz üçün təşəkkür edirəm.